Gecə klubundan narkotik vasitə satan şəxs saxlanıldı. Nəsimi rayon polis idarəsinin cinayət axtarış şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Bakı şəhər sakini 27 yaşlı Rızayev saxlanılıb. Ondan 0,23 gram metidioksin metamfetamin götürülüb. Davam edən əməliyyat axtarış tədbirləri nəticəsində Rızayevə narkotik maddəni satan Əliyev Muxtarov küçəsində yerləşən gecə klubunda saxlanılıb. Ondan klubda saxladığı yerdə ümumi çəkisi 23,49 gram olan 11 paket metidioksin metamfetamin, 85,265 gram marixuana və çəkisi 6,461 gram olan 12 paket ammetamfetamin aşkar edilib.